Çox xanımlarımız son zamanlar öz gözəlliklərinə düşkün olublar. Bu çox gözəl bir haldır. Amma bəzən yanlışlıqlara yol verilir, səhv addımlar atmağa yol verilir. Bunlardan ən əsası bizim ağrılı yerimiz, kesir kəsiyindən sonra abdominoplastika əməliyyatı, normal doğuşdan sonra vaginoplastika əməliyyatının icra olunması və yaxud bu tələblərin, bu təkliflərin, bu istəklərin siz tərəfdən gəlməsidir. Mən bu barədə əvvəllər də danışmışam. Bu dəfə də istədim, üstünə qayıdım. Çünki həm sosial şəbəkələrdə əksəriyyət yox, amma bəzi müəssisələrdə, bəzi həkimlər aktiv kesir kəsiyindən sonra abdominoplastika əməliyyatlarını reklama qoyurlar. Və adi insanlar, bunun dərinliyini bilməyən insanlar buna aldana bilərlər. Tibb aləmində, elm aləmində, yəni mamalıq ginekologiya sahəsində ümumiyyətlə hamiləlik dönəmində, zahlıq dönəmində hansısa estetik əməliyyatın deyil, hətta ginekoloji əməliyyatların icrası arzu olunmazdı. Nəyə görə? Çünki orqanizm həmin ərəfədə fərqli olur. İmmun sistem fərqli reaksiyalar verir və çox vaxt elədiyimiz əlavə əməliyyatlar bu dövrün, zahlıq dövrünün fəsadlaşmasına səbəb olur. Eləcə də xanımlarımız gözəlləşmək istədikləri halda daha da çirkinləşə bilərlər. Çünki bu reklamlarda həmişə yaxşı tərəfi qoyurlar və yaxud əməliyyatın erkən mərhələsini, əməliyyatdan qabaq, əməliyyatdan sonra şəkil qoyulur, fikir vermişsinizsə ki, hə, abdominoplastik olundu, amma o qadın bu əməliyyatdan sonra nələrdən keçir, nələr yaşayır, hansı fəsadlarla üzləşir, onlar haqqında məlumatınız olmur. İnandırım sizi ki, bu əməliyyatı icra eləyən 10 nəfərdən 7-sində, 8-sində fəsad yaranır. Hətta o qarnın ön divarının çürüməsinə qədər ağırlaşmalar olur ki, bunlar insanı gözəlləşdirmək əvəzinə daha da çirkinləşdirir. Ona görə də bu tip əməliyyatlara gedəndə çox dərindən düşünmək lazımdır. Düzdür, bəzən olur ki, sallaq qarın, sallaq dəri olur. O sallanmış dərini götürmək olar. Onun da öz adı var. Hətta o proseduru elədikdə belə, əməliyyatdan sonraki devir adi zahı qadın, adi kesəriyə kəsiyi olmuş qadın müəyyən ağrı çəkirsə, bu əməliyyat icra olunubsa, o ağrı 2-3-5 gün daha artıq çəkilir və 2-3 qat daha artıq gücdə ağrı hissi çəkilir. Məcburiyyət olmadıqca bunlara getmək məsləhət deyil. Qaldı ki, doğuşdan sonra uşaqlıq yolunun plastikası bu da məsləhət deyil. Nəyə görə? Çünki hamilə orqanizm, uşaqlıq yolu təbii yolla doğuşa hazırlaşır. Onun strukturu dəyişir, qan damar sistemi dəyişir, qan təchizatı güclənir. Həmin ərəfədə həmin toxumalar daha da genişlənmiş olur. Biz bu selikli qışanı soyub götürəndə həm qan itirmə artıq olur, hematomaların yaranması, qansızmaların yaranması, qan toplanması həmin toxumalara, tikişlərin atması, infeksiyalaşması ola bilər və ən nəhayət əməliyyat tam ürəyinizcə olmaya bilər. Yəni, siz daraltma əməliyyatı eləmək istəyirdinizsə, o ölçünü həmin anda düzgün götürmək olmur və sizin arzu elədiyiniz nəticə alınmaya da bilər. Siz təkrar yenidən estetik vaginoplastika əməliyyatı icra etmək məcburiyyətində qala bilərsiniz.